həm birinci, həm də ikinci Qarabağ müharibəsində Biləsuvar rayonundan olan qəhrəman oğullarımız da hərbi əməliyyatlarda misilsiz rəşadət nümayiş etdirmişlər. 21 avqust 1991-ci ildə Biləsuvar rayonunun Çayli kəndində dünyaya göz açmış. 2020-ci ilin noyabrın 9-unda Şuşa döyüşləri zamanı şəhid olan Gizir Sahil Məmişlinin ad günü ilk olaraq doğulduğu evdə anılıb. Şuşa ərazisində şəhid olmuşdu. Snayperini vurublar kıçımdan. Özü qaydı deyib, qorxusu yox deyib, kıçımdan yaralanmışam. Amma deməklə qanunu orada aparıb, orada tapışırıb. Allah şəhidlərimizə rəhmət eləsin. Mən oğlumla fəxr edirəm. Oğlum çox vətənpərvər. Qayğı keş bir oğul idi. O mənə o qədər əziz idi. 3 dənə övladım var, onlardan da əziz idi. Mən onu o qədər istəyirdim. Dünyada o mənə elə bir dənə. Onun bu ölümünə bəlkə də mən dözməzdim. Əgər vətən yolunda getməsiydi, dözməzdim. Vətən yolunda getdiyinə görə biraz qürurum var ona görə. Çünki o evin tək oğlu idi. 4 bacının bir qardaşı idi. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamına əsasən Sahil Məmişli ölümündən sonra vətən uğrunda Şuşanın azad edilməsinə görə medalları ilə təltif edilib. Sahilin ruhu dəfn edildiyi kənd məzarlığında yad edilib. Cənnətdəki ilk ad günün mübarək vətən oğlu. Ayşə Məmmədli, İlqar Mustafayev, Dünya TV.